Salam, hər vaxtınız xeyir olsun hörmətli izləyicilərimiz. Xırdalanda İzra hakimiyyətinin düz yaxınlığında, İzra hakimiyyətinin düz yaxınlığında prospekt yolə yaxın belə bir dörd otaqlı həyət evi çıxıbdı satışa. Həyətinə maşın girir. Yerdən gördüyünüz kimi 2 daş, 3 daş kürsülüdür. Ev yaxşı qiymətə satılır bazara görə. Yaşayış sahəsi 100 kvadratdan böyükdür. Bu bu evin 4 otaqlı evdir. Qiymət də əla qiymətdir. Yəni bu pulla siz yaxşı halda 2 otaqlı mənzil ala bilərsiniz, 2 otaqlı. Ancaq hazırda biz sizə 4 otaqlı, 2 mərtəbə, həyətinə maşın giren bir ev təqdim edirik. Daxil olduq evin cinə. Gördüyünüz kimi plankən, plankənini betonlandı, plankən üstünə taxta döşənib. Qazı, suyu, işığı, küpçəsi, hər şey var mənzilin. Bir də ki, mənzil Xırdalanın ən gözəl yerinə. Toy, bu ev Xırdalanın ən gözəl yerində icra hakimətinin yaxınlığında yerləşir. Tam hazır vəziyyətdədir yaşayış üçün. Yəni al və həmen gir yaşa. Bax belə bir Evdir. Ev ki bəzi təmir işlər bitməyibdi. İşıq qoşulmayıb. Ona görə mən işıqsız buranı sizə göstərirəm. Kombi sistemi çəkilib. Hazırda biz qonaq otağındayıq evin. Demək, burdan daxil oluruq. Mətbəxə gördüyünüz kimi iri mətbəxdir. Normal Məbeyirdən hər şey var burada, hazırdır. Kanalizasiyası, isti işte soyuq suyun yeri, qaz çəkilib, kombi də burada öz yerindədir. Deməli, bu çəkiliş aparan zamanı texnikanın telefonun heç bir digər funksiyasından istifadə etmirəm. Necə varsa, elə də sizə göstərdim. 1-ci mərtəbədə sanitar qovşaqdır. Gördüyünüz kimi bütün aksessuarlar da burada qoyulubdur. Vin yeri çox əla bir yerdir. Şəhər mərkəzidir. Park da yaxınlıqdadır, Xırdalan mərkəzi parkı. Qiymət də əla qiymətdir. Mən evin start qiyməti 64.000 manatdır. Sənəd kupçadır, mükəmməl sənəddir. Bildiyiniz kimi biz kanalımızda kupçası olmayan evləri satışa çıxarmırıq. Bunun da səbəbi var. Biz i̇stəmirik ki, bizim alıcılarımızın bizim adımızı çəkib gəlib ev istəyənlərin problemləri olmasın. Elə pis xəbər. Mən özüm Azərbaycan ordusuna 20 ildən çox xidmət etmişəm. Dövlət mənə pensiya verir. Dövlət tərbiyəsi görmüşəm. Ona görə çalışıram ki, qanusuz heçnə olmasın. Yəni mükəmməl sənədi olmayan evi biz müştərimizə təqdim etmirik. Bir də görürsüz ki, bizi dəvət elirlər, çəkilişə gedib baxıram ki, başdan-başa təktaş tikilmiş evdir. Hətta elə 2 mərtəbəli evlər olur ki, 1-ci mərtəbədən təktaş tikirlər. Biz bu cür evləri də çəkilişə satışa çıxarmırıq. Mənim ümidimdədirəm bunu satışa çıxarmaqda. Deyirlər, də, şəhərə daxil varı, sən çək. Deyirəm, yox. Mənim müştərilərimə keyfiyyətsiz ev təqdim edə bilmərəm. Və çəkiliş aparmıram. Hansı evi ki çəkilişini eləyirik biz? Şəxsən mən özüm çəkilişini eləyirəm. O evi də biz zəmanət. Bu bizdən zəmanət deməkdir. Yəni biz əgər bunu sizə təqdim ediriksə, şəxsən mən təqdim edirəmsə, demə burda heç bir problem yoxdur. Bu evinə heç bir problemi yoxdur. 4 otaqdır, 2 mərtəbə, sənədi kupçadır. Yaxşı fundament atılmış bir həyət evidir. Demirəm ki, ikinci mərtəbədə 4 bir tərəfi qoşa daşdır. Tək daş olan hissəsi də var. Məsələn, burada tək daş hissəsi var. Amma bura da başqa bir evə düşür, yəni bölündə onun evi var. Bir də ki, düzlü, yaxşı fundamentləri var bu evlərin. Ona görə mən bilirəm ki, bizim bu evlərimizdə heç bir problem yoxdur. Evin sənədi, kupça, qazı, suyu, işığı, hər şey yerindədir. Qiymət isə əla, qiymət də 64.000 manat. 64.000 manat. Linkdə əmlakçının nömrəsi olacaqdır. Bu evlə bağlı nə sualınız olsa, zəng edin, danışın, gəlin evimizə baxın. Bizdə çeşid böyükdür. Çeşid böyükdür. Yəni biz sizə çox evlər göstərə bilərik və hamısı da keyfiyyətli evlər. Qeyd etdim ki, linkdə əmlakçı nömrəsi olacaq. Zəng edin, danışın, gəlin baxın. Hələlik bu qədər. Sağ olun.